Bax ben şərəfsizlərin maşınına, vurduğumuz maşınlardır. Balalarına bax. İkinci Qarabağ döyüşləri zamanı qazi və şəhid olmuş igidlərimizi sizə tanıtmaqda davam edirik. Bu dəfəki qəhrəmanımız şəhid Həsənov Məqsəd Mahiroğludur. Məqsəd 1991-ci ildə noyabrın 21-də Ağdam rayonunda dünyaya göz açıb. O, orta təhsilini 2-ci Baharlı kəndində alıb və hələ uşaq ikən hərbiyə marağı yaranıb. Elə buna görə də 2008-ci ildə xüsusi təyinatlı qüvvələrin en sayılı hərbi hissəsində nümunəvi, qüsursuz şəkildə xidmət edib. Daha sonra isə işləmək üçün xarici ölkələrin birinə yollanıb, ancaq yenidən vətənə qayıdaraq hərbidə işləməyə gedib. O, maxi olaraq xüsusi təyinatlı qüvvələrin birində Goranboyda xidmətini davam etdirib. Vətən müharibəsi zamanı hərbi maşınları tank əleyhinə minaya düşür və onun döyüşçü yoldaşları şəhid olur. Ancaq oktyabrın 6-sında özü yaralı olu ola digər yaralı döyüşçü yoldaşlarını minalanmış sahədən çıxarır. Məqsəd oktyabrın 7-sində Suqovşan istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalır. O, evin yeganə oğluydu və ailəliydi. Ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Suqovşanın azad olunmasına görə vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif edilib. Məqsəd Ağdam rayonunda torpağa tapşırılıb. Məzarın nurlu olsun vətən oğlu. Şəhadətin mübarək. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.